xalq mahnılarımızın, muğamlarımızın mahir ifaçıları. Əməkdar artist Almaz Orucova. Abgün Mirzəliyev. Nisbət Sədrayeva ilə maraqlı bir səhər. Oxu quşlar dilə gəlsin, boş nəfəsin elə gəlsin. Bugün hər şey daxildə.
Təşəkkür edirik. Köhnə Bakı ansamblı bizimlə bərabərdir. Çox sağ olun. Sabahınız xeyir olsun, gününüz uğurlu başlasın. 10.00'ı biraz ötmüşük, amma əminik ki, hər zaman olduğu kimi, hər şey daxil verilişini izləyirsiniz Sevruşaların təqdimatında. Sabahınız günləri... xeyir olsun, gününüz uğurlu xəbərlərlə açılsın inşallah bu günləri. Bu günləri gözəl canlı ifalar olacaq. Onun üçün gözünüzü hər şey daxildən qaçırmırsınız. Bu günləri əminəm ki, ruhunuz dincələcək bizimlə bərabər. Siz sadəcə kim evindədirsə, isti yorğanın altındadırsa, demək nə etməlidir? Gedib bir fincan çay süzürsüz özünüzə, ekrana biraz da yaxın əyləşirsiniz. Bu günləri bərabər sizinlə Sevruşalarda dincələcək. Çünki bilirəm ki, muğam ifaçılarımızın hər birini siz də çox sevirsiniz. Necə ki, biz onları sevirik. Mən istəyirəm elə yub atmadan, gözlətmədən bir-bir qonaqlarımızı dəvət edək. Bu günləri onların ifalarını dinləyəcəyik sadəcə. Amma yeri gəlmişkən maraqlı söhbətləri varsa da danışarlar o haqda. İlk öncə istəyirəm Respublikamızın əməkdar artisti Almaz xanım Orucovanı dəvət edək. Almaz xanım, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz Almaz xanım. Çox sağ olun qızlar. Sevinç xanım, Sevli xanım, sabahınız xeyir olsun. Musiqiçilərimizi salamlayıram və bütün ekran qarşısında əyləşən tamaşaçılarımızı salamlayıram. Təbii ki, bugün gözəl bir musiqilərlə, ovqatla gün başlayacaq. Elə günümüz qoy belə də davam eləsin. Siz nə bilirsiniz? Amma Almaz xanım, doğrudan sizə baxıram, maşallah, sizdə nə qədər müsbət enerji alıram. Çünki gülər üz, ondan sonra baxanda insan heç istəmir. Kiminsə pisliyinlə danışsın, pis xəbərlər paylaşsın sizinlə bərabər. Doğrudan auranız çox gözəldir. Bunu hər zaman sizə söyləyirlər, yoxsa başlıqdan söyləmirlər? Yox, əslində söyləyirlər. Amma həyat o qədər qısadır ki, valla çalışmalıyıq hər zaman yaxşı əhval ruhiyyə özümüzdə də olsun və qarşımızdakilara da yaxşı əhval ruhiyyə verək və bütün pisliklərdən arzu edirəm sizləri də və bütün tamaşaçılarımızı, bizləri də bütün pisliklərdən, paxıllıqlardan, qeybətlərdən uzaq olaq. Amin. Amma bu günləri mən istəyirəm ki, Almaz xanım gözəlliyinin sirrini bizim tamaşaçılarımızla bölüşsün. Nə edirsiniz, necə qulluq etmək lazımdır özünüzə, ondan sonra baxıram, maşallah olsun hər şey yerində. Onun üçün Almaz xanım, bu günləri bütün sirrləri hər şey daxildə açacaqsınız. Amma gəlin bir ifa dinləyək sizdən, daha sonra görək başımıza nələr gəlir. İnşallah. Buyurun. Sen de seni kayıdıp könlünü alanda bana yardım hatırına dersem de seni kayıdıp könlünü alanda bana perişan görende gülen yüzünü saralanda bana solanda bana perişan görende gülen yüzünü saralanda bana solanda çevirme yüzünü gitme yama ayrılık ölümden bana yamandır ayrılık ölümden bana yamandır güzellik buduna hayli zamandır şanda bana yanında bana güzellik buduna hayli zamandır alışkanda mənə yalan
aşka yara bağlı ya. Mən övladı ya, elə bağlı ya. Məzəllərin keşka yara bağlı ya. Kamala bağlı ya, kara bağlı ya. Dinləyən də mənə, çalan da mənə. Kamala bağlı ya, kara bağlı ya. Dinləyən də mənə, çalan da mənə. Çevirmə yüzünü. Almasam çok sağ olun. Buyurun əyləşin. Növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız hər zaman məni qınayır ki, sən mənim adımı düz demirsən. Bu günləri çalışacağam ki, doğrudan da düzgün deyim. Amma çox gözəl adı var da Sevicikam. Çox gözəl olduğu üçün də mən səhv salıram. Düz demirəm. Heç də olmaz. Mən istəyirəm Abgül Mirzəliyevi dəvət edək. Sabah xeyir olsun. Hoş gəldin. Ya bura söz deyirəm sən, düz dedin. Bəli, bəli, çox sağ olun. Mən də sizləri salamlayıram. İki gündür hazırlaşıram səndən görüşümüzdə. Televiziya tamaşaçıları salamlayıram. Güzel musiqiçilərimiz, Almaz xanımı. Çox sağ olun, siz həmişə məsuliyyətlisiniz. Doğrudan da var olasınız. Abgül, xoş gəlmişsən. Həmişə sən gələsən. Bilirəm ki, tək də gəlməmişsən. Hazırlıqlısan sən də bizim kimi. Gəl əyləşdirək, daha sonra musiqiçilərimizi dəvət edərik. Sənlə bərabər canlı ifalara başlayarsınız. Sonuncu qonağımızı dəvət edək. Yəni, müğənni qonağımızı niyə deyirəm? Çünki hələ biz qonaqlarla boğuluq bu günləri. Bu günləri Nisbət bizimlə bərabərdir. Nisbət, sabahın xeyir olsun. Xoş gəlmişsən. Sabah
Sabahınız xeyir olsun. Xanım, Sevil xanım, hər biri sağ olun. Sən bizə qonaqlıq söz vermişdin. Elə sabahınız xeyir olsun, Sevil xanım, Sevil xanım, hamınızı xoş gördük. İnşallah yayda sizi Şamaxıya dəvət edirəm. Orada İndi mən yaya qədər gözlüyüm müsbətlə. Çünki Şamaxı yayda gözəl olur. İndi gözəl deyil. İndi də gözəl, amma soyuqdur hava. Heç nə olmaz, biz soyuqda da qəbul edirik. Gedək, hə, gəliyim mən. Olar problem yoxdur. Sizi gözləyirəm. Mən keçən il söz verdiyim kimi, yəni gözləyirəm həmişə. Keçən il söz verir bizə. Da sənlə bəxtimiz gətirmir. Biz səni ayda ildə qızımı bir dəfə verişə çağırırıq. O da səsində problem yaranır. Hə, biraz nasazlamışam. Biraz da heç nə olmaz. Yetər ki verilişdəsən. Düz deyirəm. Bu gün danışıb olacaq gülər heç olmasın. Neyniyək? İnşallah. Amma az da olsa ifa edərsən, yaxşı? Bəlkə ilk ifanı dinləyək. İlk ifanı bəli dinləyək. Buyur. Sağ Kim ister özünü yar?
Təşəkkür edirik. Çox sağ ol Nisbət. Bir daha xoş gəlmişsən. Bayaq vurğuladım ki, bu günləri Abgül tək deyil. Mən istəyirəm daha iki qonağımızı dəvət edək. Bu günləri kamança ifaçımız, Respublikamızın xalq artisti Fəxrəddin Dadaşov bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Nə xoş oldu sizi görmək. Xoş gəlmişsiniz. Abgül, yaxşılıq. Ben burada elədin. Səndən da şirini, tort istəmirəm. Tortumuz da, şirinimiz de artık buradadır. Sabahınız xeyir olsun. İstəyirsiniz, Abgül ifa edəcəksənsə əyləşdirir. Amma mən fikirləşirəm ki, belə əyləşək söhbət edək, daha sonra ifa alarıq. Amma Fəxrəddin müəllim, keçin buradan əyləşin. Daha sonra ifa alanda əyləşərsiniz. Növbəti qonağımız. Tar ifaçısı Ələsgər Məmmədov da bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Sabahınız xoş gəlmisiniz. Gəlin, gəlin. Xoş gəlmisiniz. Maşallah, qonaqdan boluq. Bugün biraz avtobusa oxşuyur stüdyomuz, amma işin olmaz. Yetər ki, tıxac olmasın. Xoş gəlmisiniz. Bu günləri tam səmimi deyim. İstəmirəm mövzu qoyub söhbət edək. Çünki bu günləri doğrudan da belə sənətkarlar studiyamızda əyləşibsə, demək, bolluca gözəl ifalar olmalıdır. Amma Fəxrəddin mənim, sizlə bir söhbət edək. Necəsiz? Çox sağ olun. Bu günləri doğrudan da sevindim sizi görməyimi. Mən özüm də çox xoşbaxtım ki, bu günləri əkiz qızlarla, əkiz balalarla. Çünki məndə də əkiz qızlar var evdə. Mən çox sevirəm. Allah saxlasın. Buradan salamlayaq, öpürəm, bağrıma basıram. Nə yaxşı ki, əkizlər əkizlərin verilişini izləyir indi. Düzdür, səbəbkar var, belə izləməzlər, amma heç nə olmaz. İfa dinləyək sizdən. Özdə bayaqlar deyirəm, nə ifa edəcəksiniz? Deyir, bu ürəyimizdən, ürəyinizdən nə keçir? Bax, ürəyinə nə keçir, buyur, söz sənindir. Amma siz hazırlaşana kimi bizim də bir elanımız olacaq. Bu günləri Megafondan dəyərli hədiyə qazanacaqlar, Sevuçkam. Tam səmimi deyim, hətta bizim qonaqlarımız da var. Kimə ki, biz o hədiyələri təqdim edəcəyik. Onun üçün gözünüzü bizdən qaçırmırsınız. Megafon hər zaman olduğu kimi... Amma çox sevindiricidir ki, biz veriliş vasitəsilə bizi izləyən tamaşaçılara hədiyə qazandıra bilirik. Bəli, nə xoş bizə. Onun üçün diqqətlə izləyin, görün bu günləri verilişdə nələr baş verəcək. Hazırıq. Thank you.
yapar bu dünyadan, bu dünyadan. Yoktur bu rüsvalığın derdine derman ey tabip. Eyleme rüsva yazı hem kalbimi ey tabip. Olmak istersen eğer asude ama çok asan et tabi. Koymuşsan beni, öyle ne bilmirem.
bekletme benden sen esirini. Sevirem sevirem temiz eşkini. Gel gizletme benden sen esirini. Sevirem sevirem temiz eşkini. Mən ilham alıram ince sesinden. Kalpleri okşayan hoş nefesin. Mən ilham alıram ince sesinden. Kalpleri okşayan hoş nefesin. Bilmirəm eləysen yoksa nesen sen. Kalbimin evinde şahlık edirsen. Kalbimin evinde şahlık edirsen. Kalbimin evinde şahlık edirsen. Kalbimin evinde şahlık edirsen ay gülüm. Kalbimin evinde şahlık edirsen. Kalbimin evinde şahlık edirsen. Teşekkür edirik. Abgül, çok sağ olun. Buyurun, əyləşin. Verilişimizin baş sponsoru haqqında qısaca məlumat verək, daha sonra reklamlara ayrılacaq. Verilişimizin baş sponsoru isə Feminə Xəz Dərin Mərkəzidir. Həm məhsul sayına görə, həm də satış ərazisinə görə regionun ən böyük xəzləri məkanlarından biridir. Feminada siz keyfiyyətli xəzləri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Femina İtaliya və Yunanistanda əril təşkil edilən xəzləri sərgilərinə xüsusi dəvət alır. Bu sərgilərdə nümayiş olunan ən son dəbə uyğun xəzgimləri ilə daim öz kolleksiyalarını yeniləyir və sizə təqdim edir. Femina tək xəzləri sevənlər deyil, dəri və dublonka sevən xanımlar, həmçinin bəylər də baş çəkə bilər. Femina Xəzləri Galeriyası sizə böyük seçim imkanı verən dəri və dublonkaların çox böyük çeşidini təqdim edir. Bütün bu üstün keyfiyyətləri görmək və sizə layiq olan xəzləri qiyimini seçmək üçün ölkəmizin əvəzsiz xəzləri məkanı olan Feminaya sizi də dəvət edirik. Hal-hazırda ekranlarınızda da görürsünüz. Yeni kolleksiyamızda artıq satışdadır. Femina Xəzlin əzni yaşa dirik, sədirək ticaret mərkəzi, elit binası, A giriş, telefon, ulduz, min. Təşəkkür edirik. Reklamlara ayrılırıq. Reklamlardan dərhal sonra yenidən bərabər olacaq. Reklamlar. Thank you.
sözümden incime, incime gel yarım, şerik ol sevincime, nazlı vefadarım. Gel, gel, gel yarım, bana naz etme gel, aşığı terk edip bir yana gitme gel. Gel, gel, gel yarım, bana naz etme gel, aşığı terk edip tek boyu gitme gel. İntizar koyma beni, artırma derdi beni. Teşekkür ederim Almaz Hanım, çok sağ olun, buyurun eyleşin. Sponsorlarımızın zamanı geldi, çattı. İstəyirik baş sponsorumuz hakkında məlumat vermişik. Sıra geldi, çattı Health Baku Medical Center Klinikasına. Her zaman söylüyoruz ki, sağlamlığınızı koruyun, saxlayın. Doğru düzgün ünvana müraciət edin. Bizim size tövsiyemiz tabii ki her zaman olduğu kimi Health Baku Medical Center Klinikasıdır. Artık harici gitme ihtiyacı yoktu. Niye? Çünkü dünyaca meşhur olan profesörler məhz Health Baku Medical Center Klinikasını seçir ki, bizim şefamızı tapmağa bize kömək olsunlar. Ama bir şey de vurguluyak ki, artık cibimizde qənaət olacak. Harici de gitmeye. Hal-hazırda həkim baxışına 50% endirimlerimiz devam edir. Terapeut, ginekolog, uroloq, androloq, endokrinoloq, ümumi cərrah, ortoped, travmatoloq. Həkim qəbuluna öncədən yazılmaq mütləqdir. Əlaqə nömrələri isə 055 050 070 207 21 26. Təşəkkür edirik, keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuzda bayağı söyledik ki, bu günlerin Megafon sizin için güzel hediye hazırlayır ve qaliblər kimdir hala ki biz özümüz de bilmirik. Verilişin sonunda tabii ki söyleyecek ve hediyeleri təqdim edecek. Qış yeni il bu dövr uşaqlar için en güzel vaxtı çöldü. Hava necə olursa olsun, Megafon Əyləncə Mərkəzində uşaqlar için daima mülayim hava var. Bu güzel məkanda yüzlərlə bir-birindən maraqlı oyun növləri var. Qiymətlər isə hər kəsin cibinə uyğundur. Atraksiyon qiymətləri cəmi 50 qəpikdən başlayır. Gəlin Megafona, həm xərc aşırı deyil, həm də ki uşaqlarınız doyunca əylənə biləcək. Ətraflı məlumatı üçün isə qısa nömrəmiz 922 nömrələri ilə əlaqə saxlayırsınız. Qüvvət elmdədir, başqa cür heç kəs heç kəs üstünlük eləyə bilməz. Nizami Gəncəvinin bu misrasına əsas olan Megafon elmli şagirdlərimizə üstünlük yaradır. Megafon artıq 4-cü ildir ki, alaçı kampaniyasını davam edir. Fəndindən, sinifindən və məktəbindən asılı olmayaraq gündəliyinizdə yazılan əla qiyməti Megafon kassasına görsədin, aldığınız oyun məbləğində oyun sizə hədiyə olsun, əziz uşaqlarımız. Demək ki, hamıdan çox əylənmək üçün nə etmək lazımdır? Təbii ki, əlaçı olmaq lazımdır. Növbəti sponsorumuz isə Diqlas Ticaret Mərkəzidir. Diqlas Ticaret Mərkəzinin birinci mərtəbəsində İtaliya, İspanya və Türkiyə istehsalı olan inşaat, santexnika və elektrik malları, jacuzzi və hamam aksesuarları, istilik sistemləri də satılır. Sərfəli alış-veriş üçün Diqlas Ticaret Mərkəzini seçəcəyinizə əminim. Çünki Diqlas bütün bunları sizin üçün hazırlayıb. Uzaqda deyilik, yaxındayıq Neftçilər Metrostansiyasının lap yaxınlığında. Təşəkkür edirik, keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Keyrakolas keratin tərkibli saç boyalardır. Əziz xanımlarımız, düz, hamar, parlaq və baxımlı saçlara sahib olmağı istəyirsinizsə, Keyrakolas ən doğru seçimdir. Tərkibində təbii kondisioner olduğundan kövrək və incə saçlar güclü və sağlam edir. Profesional saç boyası da saçda uzun müddət qalır, dərini qıcıqlandırmır və giginlik sertifikatlıdır. Satış nöqtələrimiz məhdud sayda olduğu üçün hal-hazırda ekranlarda nömrələri görürsünüz. Mən də söyləyirəm, siz sizdən rusuz ətraflı məlumatı əldə edirsiniz. 050-566-66-18, 070-672-66-00. Növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Patron tumlarıdır.
Her zaman yeniliklere imza atan Patron şirketi yine de alıcıları sevindirir ve təcrübləndirir. Patronun dadından doymaq mümkün değil. Bəli. Tüm marketlerde elde edirsiniz, ama son texnologiyayla hazırlanan dəniz duzu dadı daxilinde olan 4D Patron tumlarını size təqdim edirik. Bir şey de vurgulayaq ki, Patron şirketi sizin için her zaman sürprizler hazırlayır, hediyeler hazırlayır ve Gəncədən bizi bütün izleyenlere özümüzü tutup deyirik ki, Martın 15-17 arası sizinle görüşeceği, ama konsertte görüşeceği. O konsertte iştirak etmek için siz artık Patron tumlarını almalısınız. Hem hediyeler size kazandıracağız, hem de güzel konsert programıyla karşınızda çıxış edeceğiz. Ama bir şey de vurgulayaq ki, eğer bizimle her hafta sonu bir nefer şam yemek istəyirsə, Patron tumunu alsın, bəxtini sınasın. Görək, o belə deyək də xoşbəxt insan kim olacaq? Bizimlə görüşdüyü üçün demirəm, sadəcə gözəl şam yeməyi üçün deyirəm. Onun üçün Patron tumlarını artıq alırsınız və bizimlə bərabər olursunuz. Təşəkkür edirik. Keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Təmiz Xalı şirkəti Bakı və Sumqayıt dilinin istənilən mövsümündə xalça və pərdələrin mənzildən alınıb təmizlənib ünvana çatdırılması, yumuşaq mebellərin yenicə də təmizlənməsində özünə rəqib tanımayan Təmiz Xalı daha bir yeniliyə imza atıb. Artıq evinizdə olan döşək və yorğanların yuyulub təmizlənməsini də Təmiz Xalı şirkətinə etibar edə bilərsiniz. Xaricdən gətirilmiş xüsusi avadanlıqlar vasitəsilə yun yuyularaq qurudulur, çırpılaraq açılır, sonradan isə yüksək peşəkarlıqla sırıqlanaraq yenidən sizin ünvanınıza çatdırılır. İşin keyfiyyətinə isə tam zəmanət verilir. Hal-hazırda ekranlarda da görürsünüz bu proses necə baş verir. Amma söyləmək lazımdır ki, Təmiz Xalı şirkəti xanımlarımızın ən çətin işini elə öz öhdəsinə götürür. 012-555-15-15, 012-555-16-16. Növbəti sonuncu sponsorumuz isə Qaraca. Hal-hazırda sujeti izləyirik, daha sonra bərabərik. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, Qaraca mağazalarında. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqda. İnovasiyada sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza attı. Mirvari insan orqanizmi üçün sağlıq, evlilər üçün isə sadiqlik rəmzidir. Bu gözəl mirvaridən hazırlanmış 86 hissə 12 nəfərli yemək dəsti. 84 hissə 12 nəfərli qaşıq bıçaq çəngəl dəstini alın, 7 hissə qranit qazan dəsti və 34 hissə 6 nəfərli çay dəsti hədiyəniz olsun. Qaracam, paylaşacağımız çox şey var. Bax belə, bütün sponsorlarımıza təşəkkür edirik, amma bir neçə təbrikimiz, bir neçə deyil, bir təbrikimiz, bir də salamımız olacaq. Buyur. İlk öncə salamdan başlayırıq. Hal-hazırda bizi Frəngiz xanım izləyir. Buradan salamlayırıq sizi. Bizim... Salamlayırıq sizi, Frəngiz xanım. Nə yaxşı ki izləyirsiniz. Səbəsən kimdir Frəngiz xanım? Yox. Yeganə nənəsi. Yeganə nənəsi. Hə. Yeganə nənəsi. Patron tumlarını kimədən? Aa, salamlayırıq, salamlayırıq. Nə gözəl Bakıya. Bəli, növbəti təşəkkürümüz. Növbəti təşəkkür deyilir, salam da deyil, təbrikdir. Bu günləri Ruhiyyə xanımın doğum günüdür. Əslində Ruhiyyə xanım bizim ailəmizin yaxın insanıdır. Bəli. Biz bütün ailəmizin adından, əmmin adını ürəkdən təbrik edirik. Amma hər halda ilk öncə mən fikirləşirəm ki, onun həyat yoldaşı Ziya müəllim təbrik edib onu, düzdür? Bəli, Ziya müəllim, siz təbrik etmişsiniz, biz də edirik. Amma bununla yanaşı istəyirəm öz doğum əmimi də təbrik edim. Rais müəllimi, can sağlığı arzu edirik sənə, gözəl ailə başçısan. Amma bir şey də vurgulayaq ki, üç övladının artıq xeyir işlərini görmə zamanı gəldi, çatdı. Onun üçün onların xeyir işlərini görəsən inşallah. Biz də orada sevə-sevə iştirak edək. Gəlin maşını mən olacağım. Təbrik edirik ürəkdən, amma nisbət, deyirəm, bəlkə bu təbriklərə qoşulub sən də bir ifa edəsən. Bəli, ifa edəcəm inşallah. Ən birinci mən bir şey qeyd etmək istəyirəm ki, oxuduğum mahnı Şüklər təsnifi söylə. Onu biz gözəl musiqiçilərimiz Tarda Altay Niftəliyev, kəmançıda Araz Ağaverdiyevlə bircə üzərində işləyə bilinti aldırmışıq. Yəni mənim hər dəfə bütün tədbirlərdə, konsertlərdə əziyyətimi çəkiblər. Ona görə təşəkkür edirəm. Bu heç nə, elə belə.
Yalana takmışsan. Yani takıp ki tələsün. Kız da elden gedir. Hala tezdir. 19 hala yaşım var hala. Dur da. Ha onda hala tezdir. Dur oku. Dur oku. Düzdür. Çok tezdir. Yaz qatarı apardı tezdən elə bir dünyamı qarlı qış aldı səni yaz qatarı apardı tezdən elə bir dünyamı qarlı qış aldı Yana gitmedin sen yeryüzünden Bəs niye yeryüzü birden boşaldı Hiç yana gitmedin sen yeryüzünden Bəs niye yeryüzü birden boşaldı Yeryüzü boşaldı Hicran elə geldi Bir idin min olup kalbimdə qaldın Hicran elə bildi ayırdı bizi Bir idin min olup kalbimdə qaldın Qalbimdə qaldın Gecələr sakitcə baxan ulduzlar Göylər çəmənində naxışlarındır Gecələr sakitcə baxan ulduzlar Göylər çəmənində naxışlarındır Gözüme bakan ulduzlar Ulduz yok hasreti bakışlarındır Hardasa gözüme bakan ulduzlar Ulduz yok hasreti bakışlarındır Hasretli bakışlar Hicran ile geldi Ayırdı bizi Bir edin min olup kalbimdə qaldım Hicran elə bildi ayırdı bizi Bir edin min olup kalbimdə qaldım Kalbimdə qaldım Kalbimdə qaldım Kalbimdə Thank you.
Oy boy oy oy öpsün gizlicə hər bülbül bətxun səni Mən səni bir rəhm dilər sən yadına Sen yadına gel koynuma Gel gülüm Gel gülüm gel okşayım Ey nazenin ahu seni Aşık etmen
aşık etme cefaya. Teşekkür edirik, Havgül. Çok sağ olun. Gəlin, əyləşin. Almaz xanım, verilişin əvvəlində söylədim ki, bizə sirlərinizi açın. Gözəlliyinizin sirləri nədir? Sirlər bilirsiniz ki, heç bir sir yoxdur əslində. Hər bir insan bilirsiniz ki, hər bir belə deyək, əsasən xanımlara aiddir, düzdür, kişilərə də aiddir gözəllik. Hər zaman insan özünə baxımlı olmalıdır. Ancaq əgər qəlb, ürək, saftırsa, gözəldirsə, içində paxıllıq yoxdursa, içində qurtlar yoxdursa, o insan ilə hər zaman həqiqətən... Yəni, daxili gözəllikdir, bəli, o daxili gözəllik, mənəvi gözəllik. İnsanın ən böyük gözəlliyi daxili gözəllikdir. Sadəlikdir, səmimilikdir, mehribançılıqdır. İstəyirsiniz, neçə dənə, düzdür pis baxmıram, yəni o estetik operasiyalara pis baxmıram. Yəni, vaxtı olanda onu etmək lazımdır. Amma elə insanlar da var ki, bilirsiniz də özünüzdə. Nə qədər operasiya etsələr də, nə eləsələr də, elə cizgilər hardadır ki, hardadır. Demək, elə şeylər də olurmuş. Ona görə də daxili gözəllik, mənəvi gözəllik qoruyaq, saxlayaq, elə üzümüzdə göz olacaq, bəli, təbii gözəllik. Həqiqətən də, yəni, bilirsiniz, yəni bu... Abgül də dilə gəldi, bax, gördünüz. Yəni, mən, varım da mikrofon. Yəni, bu sənət aləmində də gərək çalışasan ki, necə deyim, o biraz... Uğurlara sevinəsən. Faxırlardan uzaq olasan. Çünki mən həmişə istəyirəm ki, hansı bir məclisə dəvət alanda, istəyirəm ki, yaxşı ifaçılar olsun ki, onlara qulaq asım nəsə öyrənim. Nəinki onlara qulaq asıb faxırlıq etməkdənsə, doğrudan da qulaq asıb öyrənmək lazımdır. Bəli, mən də həqiqətən Abdül qardaşımın, Almaz xanımın sözlərinə qoşuluram. Hə, bizə ümumiyyətlə müəllimlərimiz, ustadlarımız da dərs keçəndə ən birinci bizə onu öyrədirlər ki, heç vaxt paxıl olmayaq, heç vaxt kiminsə belə deyək də, quyusun qazmayaq, ayağının altını qazmayaq, paxıl olmayaq. Yəni... Siz bunu bizim öhdəmizə buraxmışsınız da. Yox, yəni həmişə... biz tərəfdə bu həmişə var, olacaqdır, bu normaldır. Yəni sənət aləmində elədir, paxıllar çoxdur. Əslində düzdür, muğam ifaçıları ilə estradana ayrılırlar. Amma mən sizə deyim, biz fikirləşirik ki, o estrada ulduzlarında bu daha çoxdur qalma, qalsız. Amma sizin tərəfdə də az deyil, tam səmimi deyim. Biri gördün, Efrin kimsə dəvət eləmək istəyirsən, deyirsən, Allah, get, get, o tərəf filan kəs gəldi, mən gəlmirəm. Yəni, bizimkilərdə bir o qədər də deyil, hətta olanlar üzdədir, amma siz tərəfdə biraz... Altdan-altdan iş gedir. Asa, Efrə deməsələr də biz dəvət eləyəndə artıq bilirik kimin kiminlə problem var, kim var. Amma çox deyil, valla bizdə çox deyil. Onu da deyim ki, paxıllar heç vaxt irəli getmir. Həmişə arxada qalır. Sən mənə nədən danış? Babayaqları Almaz xanım söylədi ki, yəni estetik əməliyyatlara pis baxmıram. Düşünürsən özün dansıda bir əməliyyat, yoxsa fikirləşirsən ki, olduğum kimi elə? Yox, əslində düşünürdüm, amma mən qorxuram elə şeylərdən, estetik əməliyyatdan. Mən də qorxurdum. Çox qorxuram. İndi mənə bax. Yəni, nə bilim, hələ ki düşünmürəm. Hələ ki yox. Hələ ki yox.
Hələ ki yaşım da azdı. Hələ çox tezdir. Məsəl üçün, baxanda bak, Gülay da, yəni ki, muğam, belə deyək, ailəsinə aiddir, gənc xanəndədir. Amma baxırsan, geyim keçimi sizdən fərqlənir. Yəni, mən onu daha çox show biznes aid edirəm. Məncə də. Yəni, Gülay xanımda həm xanəndəlik də var, həm istirada var. İstirada da var. Ona görə yəqin elə. Yəni, fikirləşirsən ki, mən olduğum kimi qalmalı. Bəli, olduğum kimi. Yəni, olduğum kimi deyəndə, bəlkə vaxt keçdiyicən, ola bilər məndə də dəyişiklik olacaq. O, məsəl üçün, gənc deyirsən, bugünkü gündə doğrudan da yaşın az deyil. Yəni, bax, belə sadə bir paltarda çıxmaq istəmərsən hər halda. Fikirləşirsən ki, obraz olaraq, yəni ki, mən adətən qonaq dəvət edəndə, baxıram doğrudan da giyim tərzi biraz fərqli olur. Özü də deyəndə ki, məsəl üçün, niyə biraz klasik giyimdə çıxmışsınız? Deyir ki, yəni, bu bizə yaraşan budur. Əgər biz elə məsuliyyətli bir sferada çalışırıqsa, demək onun geyiminə, keçiminə də diqqət yetirməliyik. Əlbəttə ki, belə deyim də, müğənni, oxuyan geyiminə, keçiminə fikir verməlidir, baxımlı olmalıdır. Siz də deyirsiniz ki, belə məsələn geyimdə, mənim belə geyimlərim çoxdur. Yəni, efirdə də, efirdə də geymişəm, efirə. Yəni, 5 dəfə efirmə gəlib görməmişəm, deyir, efirlərdə də geyimdə. Mən sadəcə çox qısa geyinə deyirəm, həmişə hər bir efirə uzun. Tam səmimi deyim, qısa düzdür. Bizə deyəndə, mən heç evdən valideynlərim də icazə vermir qısaya. Amma özümün də heç o qədər də həvəsim yoxdur. Midi paltarlara daha çox üstünlük verirəm. Fikirləşirəm ki, bizim xanəndələrimizdə, yəni tərz olaraq biraz dəyişikliklər etsələr, fikirləşirəm ki, böylərimiz heç də pis baxmaz buna. Düzdür? Yəni ki, olsun. Gələn səfər səni fərqli görür. Əslində, rahatlıq var. İnsan özünü rahat hiss edirsə, əlbəttə, niyə də geyinməsin? Bir də ki, bədən, üzr istəyirəm, fakturası var da, əgər yaraşırsa... O qədər kökdür, yaraşmaz. Ona yaraşacaq. Onun üçün gələn səfər bir hazırlaş. 15 gündən sonra səni tam fərqli bir obrazda bu verişdə görmək istəyirəm. Necə istəyirsiniz, inşallah. Yaxşı. Yeri gəlmişkən elə bərabər dəyişə bilərik. Elə hər şey daxil komandasıyla bərabər. Amma istəyirədə bizə yardımçı olsun. Razılaşdıq, qızlarım. Qardaş da buradadır, razılaşır, takışdı. Elə səni də götürəm, səndən bərabər gedirik. Bax, belə. Yavaş-yavaş, sağollaşmaq vaxtı gəldi, çatdım. Sponsorlarımıza bir-bir təşəkkür edək. Verilişimizin baş sponsoru Kimina Xəzləri Mərkəzidir. Növbəti sponsorumuz Health Baku Medical Center Klinikasıdır. Megafon Əyləncə Mərkəzim. Diglas Ticarət Mərkəzinə təşəkkürlər düşür. Xeyra Kolas Kirətin tərkibli saç boyalarına təşəkkür düşür. Patron tumlar, evin hər zaman bir patronu olmalıdır. Xanımların ən sevimlisi təmiz xalı şirkəti. Və sonda isə Karacaya təşəkkürlər düşür. Xanımlarımızın nömrə bir seçimidir. Sıra gəldi çatdı bizi sizə bəziyib təqdim edən insanlara. Saç və makyaja görə hər zaman olduğu kimi Amal Studiyaya təşəkkürlər düşür. İstəyirəm saçımıza görə həyata təşəkkür edək. Makyajımıza görə isə rəvaniyə təşəkkürlər düşür. Əziz xanımlarımız, əgər əl işlərini bəyənirsə, əminəm ki, bəyənirsiniz. Çünki biz yanlış bir seçim etməliyik. Mütləq Amal Studiyaya müraciət edin. Yeri gəlmişkən bir şey də vurgulayaq ki, əziz gəlinlərimiz, toya hazırlaşan gəlinlərimiz, sizin üçün şad bir xəbərimiz var. Amal Studiyada eksklüziv gəlinli libasları da var. Onun üçün müraciət edə bilərsiniz. Təşəkkür edirik. İndi isə Edelweiss şirkətinə təşəkkürlər düşür. Dilbərin əlindəki, bax, o gözəl çiçəklərə görə. İstəyirik, təşəkkür edək. Bəylərimiz, xanımlarınız üçün özəl günü özünüz yaradın. Bir çiçək alıb evə gəlsəz, mən fikirləşirəm ki, xanımınızın, belə deyək ki, könlünü almış olarsınız. Bir şey də vurgulayaq ki, əgər tonunuzun, nişanınızın gözəl bəzədilməsini istəyirsinizsə, mütləq Edelweiss-in peşəkarlarına müraciət edin. Bax, belə, indi isə Aytəkin, hədiyələri var. Hədiyələrini kimə təqdim edirik? Hə, adlarını söyləyirik. Əliyeva Zəhram, Nərgiz Əliyeva, elə deyəsən, bacıdılar, ikisi bir yerdə udublar və Yaqubov Hüseynə bizim hədiyələrimiz olacaq, amma hədiyələrimiz hanı, haradadır, kim? Hə, biz kartları Xəzər ailəsindən gəlib götürəcəksiniz. Çünki o kartları biz təqdim etməliyik. Megafona təşəkkür edirik. Bir daha da adları söyləyək. Hüseyin Yaqubov, Zəhra Əliyeva və Nərgiz Əliyeva. Bax, bu üç şanslı insan gəlib bizdən kartlarını götürsünlər. Bu da Megafonun hədiyəsi olsun sizlər üçün. Yavaş-yavaş. Sağollaşırıq. Biz bütün qonaqlarımıza təşəkkür edirik bugün bizimlə bərabər olduğunuz üçün. Musiqiçilərimiz çox sağ olun, hər zaman bərabər olaq, mehriban olaq.
Köhnə Bakı ansambli bizimle beraber idi. Teşekkür ederim size. Fəxrəddin müəllim, çok sağ olun. Düzdür, bu günləri reklamdan, sponsordan biraz vaxt tapa bilmədik danışaq söhbət edək. Ama inşallah irəliyən həftələrdə dəvət edərik. Ürəyin dolu danışaq. Çok sağ olun, var olun. Var olun. Mən Almaz xanım üzr istəyirəm. Sevinç xanım, Sevil xanım, sizlərə təşəkkürümü bildirirəm. Xəzər TV kanalının rəhbərliyinə təşəkkürümü bildirirəm və bu verilişin, bu gözəl verilişin redaktoru Aytəkin xanıma özlərinə təşəkkürümü bildirirəm ki, bugün dəvət etmişsiniz bizi gözəl qonaqlarına. Bax belə, Almaz xanım, çox sağ olun gəldiyiniz üçün. Çox sağ olun, mən də bütün yaradıcı heyətinizə minnətdarlığımı bildirirəm, uğurlar diləyirəm sizlərə də. Yenə də Xəzər televiziyası bizim televiziyamızdır. Çox sağ olun. Abi maşallah, gözəl hazırlıqlı gəlmişdin. Çox sağ olun. Sizə təşəkkür edirəm. Var olasınız, dəvət etmişsiniz və mən də o necə də məsuliyyəti hiss edərək, yəni böyük sənətkarlar gətmişəm ki, yəni çox sağ olun. Heç olmasa özüm də necə deyim, olmasam görə sənətkarlar yaxşı olsunlar, Allah sənlərlə. Çox sağ ol. Sağollaşırıq ama görüşmə ümidiylə sağollaşırıq. Sonda istəyirəm Köhnə Bakı ansamblinin qısa bir ifa alaq və tamaşaçılarımızla bugünlük sağollaşaq.